mən bələdiyyə sədri vəzifəsindən gücümlə istifadə edirəm. Sənin də torpağını alacağım. Yalnız sənin torpağının yarış hissəsində daşını boşaltmışam, bir hissəsi qalıb. İkinci dəfə 12 min pul vermişəm, Talı Qaraşova bələdiyyə seçiləcəyəm, sənin torpağını almışam. Talı Qaraşov da mənə deyib, o torpağı alacağım, Cəfərdən verərəm sənə. Lənkəran şəhər sakini Hüseynov Cəfər bələdiyyə sədri Cəfərov Ceyhundan şikayətçidir. Onun sözlərinə görə bələdiyyə sədri dövlətin verdiyi pay torpağına göz dikib. Hüseynov Cəfər iddia edir ki, hazırki bələdiyyə sədri postunda qalmaq üçün Lənkəranın icra başçısı Talih Qaraşova 12 min manat rüşvət verəcəyini deyib. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Hüseynov Cəfər ədəli olur. Dövlət tərəfindən mənə pay torpağı verilib, bütün vətəndaşlara necə mənə də belə. Yalnız mənim pay torpağımda mən Nişar daşı çöktüğüm zaman, Nişar daşımı, Cəfərov Ceyhun, Cəfərov İsmət, Cəfərov Azər, mənim pay torpağımın daşını qeyri qanlı yarışı uğurub, götürüb, aparıblar harasa, yarışı bura kəndəyə çöküblər, bura daşımı bastırıblar, maddi mənə ziyan vurublar, mən heç bilmirəm kimə müraciət eləyəm. Lənkəran rayon dövlət polisinə müraciət eləmişəm. Daxili İşlər Nazirliyə mən müraciət eləmişəm. Biz iki xidmətə müraciət eləmişəm. Rayon polis şöbəsindən mənim işimə doğru düzgün baxmadı. Xahiş edirəm bu haqda mənə yaxından kömək eləməyinizi istəyirəm. Prezidentə telegrama vermişəm ailəmin haqqında, öz dilimdən, ailəmin dilindən Mehriban xanıma vermişəm. Bir neçə dəfə, bəlkə bir 50 telegrama vermişəm. Mənim telegramamı göndərlər Lənkəran icra başçısına. Lənkəran icra başçısı Talih Qaraşov mənim işimə doğru düzgün baxmır. Mənim işimi rədd eləyir. Xahiş edirəm bu haqda mənə yaxından kömək eləsin. Cəfərov Ceyhun bələdiyyənin sədri mənə deyir ki, mənim 5 obyektim var. Bir çadır evi, bir qeyri-qanuni pay torpağında ev tikmişəm, bir çayxana tikmişəm, bir cücə çəkmişəm, başqasının torpağını zəbt eləmişəm. Mən bütün torpaqlar mənimdir. Mən bələdiyyə sədri vəzifəsindən gücümlə istifadə edirəm. Sənin də torpağını alacağım. Yalnız sənin torpağının yarış hissəsində daşını boşaltmışam, bir hissəsi qalıb. İkinci dəfə 12 min pul vermişəm, Talı Qaraşova bələdiyyə seçiləcəyəm, sənin torpağını almışam. Talı Qaraşov da mənə deyib, o torpağı alacağım, Cəfərdən verərəm sənə. Xahiş edirəm bu haqda mənə yaxından kömək eləsin.